إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، محترم مسلمانlar, önce özüme sonra size Allahu Teala'dan ona yaraşan şekilde korkmayı tövsiye ederim. Aziz Müslümanlar, bir ümmetin imanı, bir ümmetin takvası, bir ümmetin Allah korkusu onun elde ettiği silahlardan daha kuvvetlidir. Bugünkü günde İslam ümmetinden en çok şikayet olunan veya hutta eşittiğimiz en çok şikayet olunan meselelerden biri Allah'a olan imanın zayıflığıdır. Müslümanlarda tövhidin zayıflığıdır. Müslümanlarda ibadetin zayıflığıdır. Müslümanlarda bir Müslüman kimi Allah'ın emirlerini yerine getirmekte ve qadağanlarından çekinmekte gösterilen zayıfliklerdir. Möhterem kardeşler, geçen hutbelerin birinde hatırlattık ki imanın zayıfliğinin alametleri var. Bu alametler ona göre zikir olunur ki Müslüman öz nefsini hesaba çeksin ve görsün ki bu alametlerden onda var mı yoktu mu? Eğer onda yoktursa bu alametlerin olmadığına göre Allah'a bol bol şükür etsin. Eğer bu alametler, zikir olunan alametler o Müslümanda varsa öz nefsini hesaba çekerek bu alametleri özünden çıkartıp def etmeye çalışsın. Eksi takdirde o insan hiç vakit salih bende olabilmez. Hiç vakit Allah'a layık bir kul olabilmez. Hiç zaman Allah'ın ondan talep ettiği şeyleri yerine getirebilmez. Ona göre muhterem kardeşler, bugünkü hutbemizde imanın zayıfliğinin bazı alametleri olacak. O alametler ki geçen hutbede onları zikretmedim. Bu alametler bilmek bizlere hava kadar, su kadar, yemek ve içmek kadar önemlidir muhterem kardeşler. Bu alametleri bilmemek bir Müslümanın tehlikeye girmesi, bir Müslümanın hatta İslam dairesinden çıkmasına bile aparıp çıkarabilir. Alametlerle insan hayrı seçebilir şerden. Alametlerle insan tövhidin kaderini, kıymetini bilir. Alametlerle insan öz mövkiini şeriatta bilir. Möhterem kardeşler, iman zayıfliğinin en önemli alametlerinden biri de bir Müslüman küçük bir hayır olsa da onu küçümsemesi. Bu imanın zayıfliğinin alametlerindendir. Hakiki Müslüman Allah için görülen her bir işe razı olmalıdır. Allah için elinden gelen ne iş varsa yerine getirmeye çalışmalıdır. Hiçbir hayrı tahkir etmemelidir. Dememelidir ki bu balaca emeldir. Ben bunu etmeyeyim, bunun ne kıymeti var? Asıl iman sahibi, imanı yüksek olanlar, takvalı insanlar ne olursa olsun bilse ki onu etmeyi Allah'ı razı salır. Onu etmeyi onun için savaptır. O insan onu etmeye göre yarışır. Onu etmeye o insan can atır. Resulullah sallallahu aleyhi ve sellem sahih hadiste buyurur: "La tahqiranna min al-ma'ruf şey'a ve lev en talqa ahaka bi vecihin talib." Allah'ın dininde hoşa gelen şeylerden hiçbir savap olan emellerden hiçbirini tahkir etme. Hiçbirini küçümseme. Hiçbirini balaca küçük görme yine. Eğer Allah için görmeye hiç ne tapmasan bile en azından elinden gelen bir Müslümanla görüşende tebessüm etmek, güler yüzüne görüşmek, elinden sadece bu gelirse onu etmekten çekinme yine. Neyi gösterir muhterem kardeşler? Bir insan demesin ki Müslümanla güler yüzlü görüşmek, tebessüm ederek görüşmek hırda emeldi, bunu etmesem de olmaz. Hey,
heç nə edə bilməsən də bu misaldır ki, hətta müsəlman qardaşın görəndə təbəssüm etməyi belə əsirgəmə. Çünki savabdır. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, kim müsəlman qardaşıyla təbəssüm edərək görüşərsə o insan savab qazanar, həsənət qazanar. O insanın Allah qatında dərəcəsi yüksələr. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, iki müsəlman görüşərsə, əl-ələ vurub tutuşarlarsa, salamı əllə verərlərsə, ağacdan yarpaqlar tökülən kimi o iki görüşənin günahları tökülər. Sən demə gələn ki, filan əməl küçük əməldir, filan əməl balaca əməldir, filan əməl xırda əməldir. Allahın dininə nə qədər fayda verə bilirsən, verə bilirsənsə onu vermən lazımdır. Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün sahabələr toplanmışkən deyir ki, cəhənnəmdən xurmanın yarısı belə olsa onunla qorunun. Yəni Allah üçün sədəqə verməyə, zəkat verməyə, Allah üçün kiməsə yardım etməyə, heç nə tapmasanız yarım xurmadan artıq onu verməkdən belə əsirgəməyin. Utanmayın, çəkinməyin. Çünki Allah qatında əsl insana fayda verən əməl onun rızası üçün olan əməldir. Və kiçik olsa belə ixlasın böyüklüyünə görə ola bilsin ki, ixlassız olan ola bilsin ki, deyil. Bəli, mən əksinə yəqinliklə deyirəm ki, ixlassız şəkildə Allahın rızası umulmadan olunan böyük əməllərdən Allah qatında daha üstündür. Peyğəmbər sallallahu aleyhi ve sellem bir olmuş hadisədən xəbər verir. Hədisi İmam Müslim rivayet edir, möhtərəm qardaşlar. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bir kişi yoldan keçərkən bir ağacın butağının insanlara zərər verdiyini görür. Və kişi Allah üçün özünə söz verir ki, deyir, mən bu butağı kəsib, müsəlmanların budan rahat keçmələrini təmin etmədikcə, mən budan keçməyəcəm. Və həmin insan ağacın butağını kəsir və müsəlmanların yolunu genişlədir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onu Allah üçün gördüyü bu əməl cənnətə daxil etdi. Sən ey müsəlman, ola bilsin ki, sən bəzən heç önəm vermədiyin əməl ucubatından cənnətə girəsən, əgər onu Allah rızası üçün etsən. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, sizdən biriniz yemək yedikdə axıra qədər yesin. Yəni, qabının içindəki yeməyi tamamilə yesin. Çünki bilmirsiniz ki, bərəkət hansı yerindədir. Ona görə əməlin hansı səni cənnətə salacağını bilmədiyin üçün, Allah üçün heç bir əməli təhqir eləməkinə. Hətta balaca əməl olsa belə, hətta bir insana, yolda bir insanın ağır yükünə kömək etmək olsa belə, bir insanın əlindən tutub qaldırmaq olsa belə, bir yaşlı insana yardım etsən belə, bir insanın gedib könününü alıb necəsən, halını kefini yad etməyin olsa belə, Allah üçün qardaşlar bilmirik ki, hansı əməl bizi cənnətə daxil edəcək, hansı əməlimizi biz ahirət gününə apara biləcək, hansı əməllər bizim tərəzimizi əsasən ağır gətirəcək. Burada önəmli odur ki, bir müsəlmanın kiçik olsa belə əməlləri kiçik baxaraq küçümsəməsi, onu etməməsi, bunu balaca görməsi o insanın imanının zəifliyindəndir. Peyğəmbər s.ə.v. buyurur ki, kim insanlara əziyyət verən bir şeyi yoldan götürərsə, Allah ona etdiyinə görə savab yazar. Və kimin etdiyi savabı qəbul olunarsa, Allah da onu cənnətə daxil edər. Bu hədisi İmam Buxari Ədəbül Mufrad kitabında rivayət etmişdir. Muadi bin Cəbəl radiyallahu bir gün keçərkən yanında bir adam olur. Yoldan keçərkən insanlara əziyyət verən, insanların getməsinə mani olan bir daşı götürür qırağa qoyur. Yanındakı insan təəccüblənərək Peyğəmbər s.ə.v-in sahabəsi Muadi bin Cəbəldən soruşur ki, nə edirsən? Yəni, bu mənada ki, bu daşı yoldan qaldırıb qırağa qoymaq sənə qalıb. Yəni, nəyə görə minlərlə insan buradan keçir, heç kəs götümür? Bunu etmək sənə aiddir. Muadi bin Cəbəl radiyallahu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellemdən belə eşitdim ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, kim insanlara əziyyət verən bir daşı yoldan qaldırarsa, Allah-u Teala onun üçün savab yazar.